Investors Investor şirkəti sizi salamlayır. Çərşənbə axşamı Amerika mənzil bazarlarının qiymət indekslərinin gözləntilərinin əksinə olaraq yüksəlməsi dolan dünya valyuta birjalarının qiymətinin ucuzlaşmasına səbəb olub. Belə ki, nəticədə avron dolar nisbətən məzənnəsi də keçən həftənin maksimum səviyyəsini yuxarı istiqamət qıraraq artın trendini sürətləndirib. Bugün Asiya sessiyasının 1.0790 sentə ticarət olunan cütlü üzrə qiymət keçən həftə maksimum səviyyəsi üzərində möhkəmlənərsə əlavə olaraq 1.0890 sentə kimi də bahalaşa bilər. Eyni zamanda bugün Bakı vaxtıyla saat 23:00-da Amerika Mərkəzi Bankının USD faiz dərəcəsi açıqlanacaqdır. Faiz dərəcəsində dəyişiklik gözlənilməsə də gələcək gözləntilərlə bağlı açıqlamalar investorların diqqət mərkəzindədir və dünya birjalarında güclü dalğalanmalara səbəb ola biləcəyi gözlənilir. Investors Investor şirkəti sizə yatımlarınıza uğurlar arzulayır.